Əksər alıcılar əti adətən tanıdıqları insanlardan alırlar. Bunu ona görə edirlər ki, aldıqları ət köhnə, mənşəyi bilinməyən və ya qoca heyvanın əti olmasın. Lakin tanımadığı insanlardan, bazarlardan ət alanlar da az deyil. İlk baxışdan bu problemli bir məsələ kimi görünməyə bilər. Ancaq bazar da var ki, orada ətin 1 kiloqramının qiyməti ətin gündəlik satış qiymətindən qat-qat ucuzdur. Məsələn, hazırda 1 kiloqram ətin qiyməti 10-11 manat arasında dəyişirsə, siz bazarda 1 kiloqramı 5-6 manata da ət tapa bilərsiniz. Hər halda eyni məkanda ətin 1 kiloqram 6 manata, digərində 10 manata satılırsa, demək bu barədə düşünməyə dəyər. Ət alanda ətə baxırıq, yəni insanlara da bir fikir veririk. 10 manatlıq ətdən əlbəttə ki, alınmalıdır. 5 manatlıq ət ya yaşlı olmalıdır, qoca heyvan olmalıdır, ya da haradasa mındar olmuş heyvan da gətir satarlar. Ət ağappaq olmalıdır, tərtəmiz olmalıdır. İndi kəndçi nə qədər olmasa tanıyır ki, ət ətidir, mal ətidir, camış ətidir, bunu aid eləmək olur. Amma şəhərlər üçün biraz problemdir onu tanımaq. Ət alarkən kəsim şəraitindən tutmuş saxlanma şəraitinə qədər bütün məsələlərə diqqət etmək lazımdır. Əgər aldığınız ət çöl şəraitində toz torpaq içərisində saxlanılırsa və kəsim qaydalarına riayət olunmursa, sizdən əvvəl böcəklər və adını bilmədiyiniz digər həşəratlar həmin ətin dadına baxırsa, o zaman belə yerlərdən uzaq durmaq lazımdır. Belə məhsullar soyuducuda qapalı yerdə saxlanılmalı və tez bir vaxtda satılmalıdır. Bazarlarda isə əksinə, açıq şəraitdə günlərlə piştaxtada yaxud ayaq altında saxlanılır. Satıcılar hər nə qədər özlərini müdafiə etməyə çalışsalar da, seçdiyimiz görüntülər əksini ortaya qoyur. Açıq vəziyyətdə saxlanılan bu məhsullar alıcıların sağlamlığı üçün də ciddi təhlükəyə çevrilə bilər. 50% o baytar sənətə təhlükəyə cavab vermir, açığın desə. Çünki onların yerləşdiyi ərazi balacadır orada. Amma bunlar hamısı xüsusi qablarda olmalıdır, xüsusi nəzarətdə olmalıdır, üstü açıq olmalıdır. Keyfiyyət məsələsinə önəm verməyənlər, həmçinin bəzi kafe restoranlar daha çox qiymətcə ucuz ətlərə üstünlük verirlər. Əgər bazarda ət satışına nəzarəti tam həyata keçirmək mümkün olmursa, o zaman kəndlərdə çöl şəraitində kəsilib satılan ətlərin nə dərəcədə insan sağlamlığı üçün yararlı olması qalır sual altında. Kəsim zamanı nəzarət olunur, bəli, heyvan yuxarıda evdə, heyvan alanda da baxırlar ki, hələ yarıyı yaramır, yani kəsmək olar olmaz. Siz evdə kəsən zaman gəlib baxıb nəzarət edirlər? Hər gün gəlmir, açıq söhbət, amma gəlir də, balma almazanda da baxır, görür ki, nə alırıq. Evdə kəsib çatırıq. Meylətlər olur ki, bəzən gəlir, həqiqətən görürsən ki, bu orqanik müayinədə tam keyfiyyətsizdir, iylənir, bunun laborator müayinəsinə ehtiyac yoxdur. Düzdür, radiyatı qurumlar hər dəfə bazara çıxarılan ətlərin keyfiyyətinə, mənşəyinə tam nəzarət olunduğunu qeyd edirlər. Ancaq ölkə üzrə kəsilən bütün heyvanlara nəzarət olunması və qəssablara ətin keyfiyyəti haqqında sertifikat verilməsi məsələsi o qədər də reallığı əks etdirmir. Ət alarkən diqqət ediləcək məqamlar da var. Ümumiyyətlə, dondurulmuş ət almayın, çünki onun keyfiyyətli olub-olmadığını təyin etmək çox çətindir. Həm də əti tanış, etibar qazanmış şəxslərdən almaq daha məsləhətdir. İlk növbədə ətin rənginə də fikir vermək lazımdır. Ət çox yumşaq, boş olmamalıdır. Əti barmaqlarınızla sıxın, əmələ gələn batıq dərhal düzəlməlidir. Yaxşı ət quru olur, yapışmır. Əslində, rəsmilər də bu vəziyyətdən xəbərdardırlar. Sadəcə bu problemin necə aradan qaldırılması, hansı tədbirlərin görülməsi barədə konkret fikirlər səsləndirilmir. Hazırda Şəki Ət Kombinatında heyvanların kəsilməsi üçün yer var. Ancaq kombinat uzaq olduğu və konkret burada kəsilməlidir deyə qayda olmadığı üçün demək olar ki, kombinata üst tutanlar olmur. Harısa minimum Şəkidə 3 yerdə böyük həcimli baytar sanata tədbirlərə cavab verən kəsim sexi, yəni tikiləsidir. Əslində, ət kəsiminin də həyata keçirilməsi üçün nəzərdə tutulmuş müəyyən qaydalar var. Həmin obyekt ət satışı üçün nəzərdə tutulubsa, minimum 12 kvadrat metr sahəsi olmalıdır. Döşəmə metlaq, divar kafel olmalı, yaxud yağlı boya ilə örtülməlidir. Döşəmədə trap qoyulmalıdır ki, oranı gün ərzində yumaq mümkün olsun. Ət baytar sanitar ekspertiza laboratoriyasından keçməli və ət satışını həyata keçirən şəxs gigiyenə qaydalarına əməl etməlidir. Tibbi müayinələrdən keçməlidir. Ancaq müşahidələrimiz də onu göstərdi ki, bu qaydalara heç də bütün qəssablar riayət etmir. Əvvəlcə diriykən baytar həkimə baxılır, baytar baxışı keçirilir, sonra kəsmə buraxılacaq verilir. Kəsim məntəqəsində kəsildikdən sonra, laboratoriyanın müayinələrindən keçdikdən sonra, müsbət rəng verildikdən sonra satış üçün icazə verilir. Bölgələrdə yeni kəsim məntəqələri və soyuducu anbarlarının olmasına ehtiyac var. Elə bu cür xoşagəlməz halların yaranmasının əsas səbəblərindən biri də bu yerlərin olmaması və ya azlığı ilə bağlıdır.